Türkiyədəki zəlzələnin Azərbaycandakı zəlzələ ocaqlarını oyatma ehtimalı yoxdur. Bunu Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli deyib. Onun sözlərinə görə zəlzələ ocağına ən yaxın məsafə Naxçıvana 712 kilometrdir. Bunun da ölkəmizdəki zəlzələ ocaqlarına təsir ehtimalı çox aşağıdır. Bakıda zəlzələ qırılma ocaqlarının olmadığını vurğulayan Qurban Yetirmişli, qırılma ocaqlarının daha çox Xəzər dənizinə düşdüyünü bildirib, əlavə edib ki, 2021-ci ildə Azərbaycan və ona bitişik ərazilərdə 7000-dən çox, keçən il ərzində isə 3000-ə yaxın yeraltı təkanlar qeydə alınıb. Bu ilin əvvəlindən martın 7-sinə kimi olan müddətdə zəlzələ ilə bağlı cənub zonası daha aktiv olub. Qurban Yetirmişli bildirib ki, yaxın günlərdə Azərbaycanda dağıdıcı zəlzələnin olması ehtimalı yoxdur. Mütəmadi şəkildə müxtəlif maqnitudada yeraltı təkanlar qeydə alınır və bu da normaldır.